Gürcüstanda radikal müxalifətçilər oktyabrın 26-sına təyin edilmiş parlament seçkilərindən əvvəl və sonra ixtişaşlar törətmək üçün təxribatlar hazırlayırlar. Bunu Gürcüstan baş naziri İrakli Kobaxidzə deyib. Bizdə məlumat var ki, radikal müxalifət sosial narazılığa səbəb ola biləcək belə bir ssenarinin hazırlanmasını fəal şəkildə nəzərdən keçirir. Biz hər kəsə ciddi xəbərdarlıq edirik ki, Gürcüstanda ixtişaş törətmək cəhdi ciddi şəkildə cəzalandırılacaq. Müxalifətin seçkilərdə qalib gəlməyə ümidi yoxdur və buna görə də seçkilərdən sonra ixtişaşlara hazırlaşır. Tamamilə aydındır ki, onlar növbəti dəfə seçkinin nəticələrini tanımayacaqlar. Dövlət institutlarına hücuma keçəcəklər. Ölkəni darmadağın etməyə çalışacaqlar ki, bu da onların hesablamalarına görə hakimiyyət dəyişikliyinə gətirib çıxarmalıdır. Kobaxidzə bildirib.